Vətən müharibəsindən sonra Qarabağda minalanmış ərazilərdə mütəmadi olaraq mülki və hərbi şəxslərin minaya düşməsi ermənilərin minalanmış ərazilərin xəritəsini Azərbaycana verməsi məsələsini gündəmə gətirib. Ermənistan tərəfi minalanmış ərazilərin xəritəsinin onlarda olmadığını iddia etsə də, hərbi ekspertlər deyilənlərin həqiqəti əks etdirmədiyi qənaətindədir. Bəzi ərazilər var ki, həmin ərazilərin xəritəsi mövcuddur. Amma onların təqdim edilməməsi məsələsi artıq Ermənistan tərəfinin növbəti dəfə bir cinayətkar xislətindən xəbər verir və atəşkəs imzalandan sonra da, yəni 1994-cü ildən 2020-ci ilin sentyabrın 27-sinə qədər də Ermənistan həmin ərazilərin təmizlənməsi ilə bağlı hər hansı bir addım atmayıb. İndi bu Azərbaycanın üzərinə düşür və 90-cı illərdə bax həmin o basdırılan, minalanmış ərazilərdə də ərazilərin də xəritəsi mövcud deyil. Söhbət sentyabrın 27-si və noyabr ayının 10-una qədər baş gedən hərbi əməliyyatlar zamanı minalanmış ərazilərin xəritəsindən gedir. Minalanmış ərazilərin xəritəsinin ermənilərdə olmaması ilə bağlı iddialara aydınlıq gətirən hərbi ekspert əlavə etdi ki, onlarda 90-cı illərdə Qarabağı işğal edərkən minaladıqları ərazilərin xəritəsi yoxdur. Amma bunu indiki vəziyyətlə əlaqələndirmək doğru deyil. Əks təqdirdə ermənilərin müharibəyə qədərki dövrdə minaya düşməsi faktına rast gəlmək olardı. Bu günə qədər 2-ci Dünya müharibəsinin baş verdiyi ölkələrdə partlamamış partlayıcı maddələr və minaların aşkarlanmasının şahidi olur. Yəni bu hadisə, bu hal, bu vəziyyət bizi də gözləyir. Bir mənalı olaraq bildirmək mümkün deyil. Yəni ki, filan ərazi tam təmizləndi və yaxud da filan ərazi tamamilə hazır oldu. Çünki burada bir neçə istiqamətdə, mərhələdə təmizləmə işləri həyata keçirilir. Hərbi və humanitar təmizləmə işləri həyata keçirilir. Qeyd edək ki, beynəlxalq ekspertlər də iddia edirlər ki, Ermənistan tərəfi minaladıqları ərazilərin xəritəsini Azərbaycana verməyə borcludurlar. Əks halda bu hərbi cinayət hesab olunur.